Hər kəsə salam, Öznet kanalına xoş gəlmişsiniz. Bugünkü videoda tema haqqında danışmaq istəyirəm və Trendyol haqqında. Əslində, tema açılandan sonra mən başladım oradan sifariş eləməyə və hal-hazırda da düşündüm ki, bəs ümumiyyətlə tema daha yaxşıdır, yoxsa Trendyol və ümumiyyətlə sizin də fikrinizi bilmək istəyərdim. Odur ki, kommentlərdə də qeyd edin ki, siz hansından istifadə edirsiniz. Tema açılandan sonra demək olar ki, hər dəfə oradan sifariş eləyirəm və artıq belə deyək də, Trendyoldan daha az istifadə eləməyə başladım. Amma istəyərdim ki, bir neçə deməli ürünlərə baxaq belə deyək birlikdə və baxaq görək ki, onların qiymətləri nədir və qiymət fərqlərinə daha doğrusu baxaq və həmçinin mən öz fikrimi söyləyəcəm ki, yəni çatdırma hansında daha tezdir və hansı daha sərfəlidir mənim fikrimcə. İlkinci tema haqqında danışmaq istəyirəm. Bu yaxınlarda qırmaq sifariş edirdim özümə. Deməli, qırmağın qiyməti hardasa 1-15 manat idi səhv eləmirəmsə və çatdırması da çox tez gəldi və ümumiyyətlə qırmağa aid olan digər bütün əşyalar da üzərində gəldi. Həm tez gəldi, həmçinin deməli 15 manata belə deyək də bir paket şəklində ürünlər aldım. Ona görə də məni qane elədi, amma keyfiyyət baxımından çox da keyfiyyətsiz idi. Yəni, bunu dəqiq söyləyə bilərəm ki, keyfiyyəti o qədər də yaxşı deyildi. Yəni, birinci gün səhər balığa gedən kimi elə dərhal o xarab oldu, belə deyək də, bir neçə hissəsi elə dərhal xarab oldu. Odur ki, keyfiyyət baxımından mən deməzdim ki, çox da ki, belə keyfiyyətli bir şeylər göndərilir, amma əlbəttə ki, ürünün özündən asılıdır. O ki, qaldı Trendyola, Trendyolda da belə hallar olur. Yəni, misal üçün, elə olur ki, sifariş edirsən, bir şey sifariş edirsən, ümumiyyətlə, digəri gəlir. Elə hallarda məndə olub, bilməm, sizdə olub yoxsa yox. Amma qiymət baxımından mənim fikrimcə daha uyğun məhz temudur. Çünki mən qırmağa baxanda bilməm nəyə görə məhz qırmağa nümunəsindən söyləyirəm sizə. Çünki ən yaxınlarda aldığım bir deməli bir ürün elə qırmaq üçün qırmaq idi. Ona görə də düşünürəm ki, o barədə söyləyim sizə. Yəni, ucuz idi. Trendyoldan daha ucuz idi. Yəni, bilməm, keyfiyyətinə görə Trendyolda daha yaxşı idi, yoxsa yox. Və həmçin, baxıb, görürsünüz, belə bir şeylər var Trendyolda. Üzr istəyirəm, daha doğrusu temudur. Cürbəcür, xırda-xırda maraqlı belə şeylər. Yəni, bu baxımdan temuda hər hansı bir ürünü yoxsa vaxt keçirmək daha maraqlıdır, nəinki Trendyolda. Yəni, Trendyol mənim ağlımda daha çox məhz, bilmirəm, geyimdən əlaqədərdirmi, yoxsa belə bir şeylər. Əlbəttə ki, bilirəm ki, orada təkcə geyimlər deyil, bir neçə şeylər var, amma nəyəsə görə mənim ağlımda belə gəlib. Odur ki, misal üçün, mən daha çox Temudan istifadə edirəm. Həm qiymət baxımından, keyfiyyətdə bəli, uduzur, razıyam. Amma qiymət baxımından normaldir. Yəni, xırda məsələlər üçün, misal üçün, kompüter üçün nəsə lazımdır və yaxud, deməli, kompüter masası üçün nəsə lazımdırsa, mən oradan sifariş edirəm. Belə deyək, budur. Deməli, qırmaq üçün gördünüz ki, bir neçə, balıq tutmaq üçün bir neçə şeylər var. Bu, ən qədər əşyalar mövcuddur. Bu qədər. İstədim qısaca olaraq öz fikrimi söyləyim. Yəni, mən nədən istifadə edirəm və nəyə görə və nümunə olaraq, deməli, biz qırmağı burada da axtara bilərik. Əslində, baxaq görə burada necədir. Burada isə qiymətlər, əlbəttə ki, qiymətlər fərqlənir. Əlbəttə ki, qiymətlər fərqlənir, yəni qırmağın özünə görə və yaxud deməli bir neçə orada məqamlar mövcuddur. Ona görə konkret olaraq belə deyildi, qiymətləri müqayisə eləmək bir qədər doğru deyil. Çünki üründən ürünə fərq var. Əgər misal üçün eyni ürün olsaydı, hansı ki, bəli, həm Trendyolda var idi, həm Çində, həm Temuda var idi, bəli, onu müqayisə eləmək və üstə gəl baxıb görmək ki, bəs çatdırma qiyməti nədir və filan bişməkən belə deyildi, həmisini nəzərə alıb. Amma mənim fikrimcə, Temu daha ucuzdur. Mənə elə gəlir hər halda. Baxır hansı əşyalarda, əlbəttə ki, yəni səhv edə bilərəm, şəxsi təcrübəmdir. Belə. Onu deyirəm ki, qısaca olaraq sizə də maraqlı oldu. Yəni, ümumiyyətlə, bu mövzuda kommentlərinizi görmək istəyərdim ki, bəs sizcə hansı daha sərfəlidir, hansı daha keyfiyyətlidir və hansı daha tez çatdırır. Belə. Odur ki, özünüzə yaxşı baxın və növbəti videolarda görüşməyə ümid edirəm.